şayiqdə. Bir iklim mövzusu çox vacibdir. İqlim tipləri də həmçinin. Bu iqlim tiplərini, dünyanın iqlim tiplərinə aid məndə YouTube-da başqa bir kanal ıı, kanalımda da, yəni başqa bir video var. Orda daha ətraflı izah eləmişəm. Amma bu dəfə iqlim tiplərinin ərazi üzrə yerləşməsi haqqında yalnız danışacağam. Onu əmələ gətirən səbəblər. Bilmək istəsənsəz o bir videoda baxa bilərsiniz. Demək, xəritəni ilk olaraq aşağı hissəsinə bir az fikirlərin bu ərazilərə. Demək, burada nə görürsüz? Orda demək iqlim quşaqları və onların tipləri verilib. İqlim quşaqları və onların tipləri. İndi baxaq. E, tropik iqlim quşağından başlayaq. Burada bir dairə çəkəcəm. Dairənin çərxsinə fikir verin. 3A yazılıb. 3A nə deməkdir? Tropik tropik iqlim quşağının 3 daha tropikdir, e, e, quru tipidir. Amma mərkəzi Amerika Vestin dadalar və Florida yarımadası, yəni geridə qalmış, tropika aid olan geridə qalmış hissə dəniz tipidir. Sonra Afrika materikinin şimal hissəsi tamamilə tropikin quru hissəsi, Ərəbistan yarımadası, İran yaylasının cənub hissəsi. Bax bu hissə tamamilə quru tropikdir. Sonra e, Cənubi Amerikada tropik iqlim quşa bilərsiz bu ərazilərdə yerləşir. Bax bu hissə tropikdir. Onun tipləri belədir. Dirəc mərkəzdən götürsək bu hissə olur quru tropik bu bir yerdə qalan, digər hissə isə, bu hissə şərq hissə isə olur dəniz tropiki, yəni rütubətli tropik. Afrikanın cənubunda Namib, Kalahari səhrası olduğu ərazilər, bu hissə olur. Okeana düşən hissəsi var, okean vacib değildiyini deyil, çəkə bilər, amma quru çəkəcəm ancaq. Bura kontinentaldır. Madagaskarın cənub hissəsi ilə geridə qalan bu hissə isə dəniz tropikdir. Sonra Avstraliya materikin mərkəz və qərb hissəsi, mərkəz və qərb Avstraliya materikin. Demək mərkəzdə, mərkəz və qərb hissəsi olur qurutropik və şərq hissəsi isə bax bu hissə olur dəniz tropik, yəni rütubətli tropik. Tropik barədə bu qədər. Keçək o birin quşlarına, su tropik iylə. Siz onun hissəsəs skrin eləyə bilərsiniz. Bax bunu bu qaytardım, sildiyim. Bu skrinlə baxa bilərsiniz, amma məyə elə gəlir ki, videodan aydındır. Siz fikir verdisə, bütün tropiklərin hamısında qərb, quru, şərq, rütubətli qərq qurutub şərq qurutub atlitib. Yəni kontinental dəniz də deyirlər, bilirsiz. Afrikanın şimalı tamamilə kontinental tip. Bu hissədə kontinental, bu hissədə dəniz tip. Bu hissə kontinental, Avstraliya mərkəz və qərb hissəsi bu istəyisə dəniz tipi olmuşdur. Sonra keçək e, digər iqlim quşaqlarına. Bunu da istəyirəm subtropik iqlim quşağından başlayacağıq. Fikir verin, aşağı hissədə subtropik iqlim quşağı verilib. Subtropik iqlim quşağı 4 nömrə ilə verilib. 4A, B, C, D tipləri var. Yəni bu 4ABCD-dir, onların tipləridir. Şimalı Amerika qitəsində burada 40-40 xətt -40 var. Bu 40-40 xəttin -40 bu hissəsi quru iqlim ərazisidir. Subtropik iqlim quşağının aralıqdanı tipi bu hissə qon tə mərkəz isə kontinental, şərq isə isə musson tipidir. Sonra ə, Avrasiya materikində Aralıq dənizinin sahil bölgəsi Bakının düşünə qədər, Azərbaycanın düşünə qədər olan hissə Aralıq dəniz tipi. Bu hissədən götürsək, demək bu hissədən götürsək, ə, böyük Çin düzənliyinə qədər olan hissə materikin mər mərkəzi hissəsinə düşən hissə kontinental ə şərq hissə böyük yəni şərq hissədə deyək ki, yəni bu burada söhbət gedir böyük Çin düzənliyi, ə, Koreya və Yaponiyanın cənub hissəsi. Bu hissə isə musson tipidir. Yəni şimali Amerikadan Avrasiya materikində subtropik iqlim quşağının tiplərinin düzülüşü eynidir. Aralıq dənizi, kontinental, musson. Aralıq dənizi kontinental musson. Onların sərhədləri qırq-qırx xəttlə verilib. Xəritəyə diqqətlə baxsaq görə bilərsiz. Cənub yarımkürəsində də düzülüş ona bənzərdir, yalnız bircə fərq var. Danışacağam bu barədə. Demək ki, başlayaq birinci cənub yarımkürəsində subtropikli quşa bilənin bildiyiniz üçün, bu sarı rəngdə olan ərazidir. Demək bu hissə gedir. Bir də ki, bu hissə olur Aralıq dənizi tipi mərkəz hissə olur, kontinental, şərq hissə olur, bərabər rütubətli. Demək, burada bir dənə şərq hissə fərqlənib. Şimal yarımkürəsindəki hər iki materikdə, həm Şimal Amerikada, həm Avrasiyada Düzülüş Aralıq dənizi kontinental musson idi, amma burada olur Aralıq dənizi kontinental bərabər rütubətli. Afrikanın cənub hissəsində bu subtropik düşmüş hissəni iki yerə bölsək, qərb hissəsi olur, bu hissə olur. Aralıq dənizi şərq hissə olur, bərabər rütubətli tip. Avstraliya materikinin subtropika düşmüş hissəsində, Avstraliya materikinin subtropik iqlim qorxana düşmüş hissəsində bura Aralıq dənizi, mərkəz isə kontinental, şərq isə bərabər rütubətli tipdir. Subtropik var idi bu qədər, bir daha deyirəm, şimal materiklərində, yəni şimal Amerikan Avrasiyada düzülüş belədir: Aralıq dənizi, kontinental, musson, Aralıq dənizi, kontinental, musson. Cənub materiklərində isə, yəni Cənubi Amerika, Afrika və Avstraliyada Aralıq dənizi, kontinental bərabər rütubətli, Afrikada Aralıq dənizi bərabər rütubətli, sonra demək Avstraliyada Aralıq dənizi, kontinental bərabər rütubətli. Sonra keçək digər iqlim qişalarına. E, Mülayim iqlim qişasına daha doğrusu. Mülayim iqlim qişasının da subtropik iqlim qişası kimi 4 tipi var. Diqqətlə baxırsınız, görərsiz. Demək, 5 nömrə mülayim iqlin quşağıdır. Onun tipləri 5A, 5B, 5C, 5D tipləri var. Demək, ə, ə, mülayim iqlin quşağı Şimali Amerikada, Alaska yarımadası və Vancouver adaları daxil olan bu hissə mülayim iqlin quşağının dəniz tipidir. Biraz mərkəzə doğru mülayim iqlin quşağı mülayim kontinental tipi. Mərkəzi hissə kəskin kontinental tipi, biraz daha geniş babu ərazinə əhatə eləyir. Biraz üzəlləşəyək. Şey baxın, baxın, bu ərazi xətti var burada. Yəni bu xəttə qədər olan hissə kəskin kontinental, laboratoriya yarımadası olan hissə dəniz tipə gedir. 5C tipinə baxın. 5C, 5C, 5J tipi dəniz tipidir. Avrasiya materiqində bax bu, burada 40-40 xətt var. Xəritə öz xəritənizə diqqətlə fikir versəcə görəcəksiniz. Burada 40-40 xəttlə verilmiş hissə Bu yerləşdəm dəyçək çəkməyə çalışıram. Bak, bu hissə mülayim iqlim quşağının dənə tipidir. Şərqi Avropa, Ural dağlarının şərqətəyinə qədər olan bak, bu hissə. Mülayim iqlim quşağının mülayim kontinental tipidir. Sibir, Mərkəzi Asiya bölgəsi, burada xətti var 40-40. Bu hissə Sibir və Mərkəzi Asiya aid olan hissəsi kəskin kontinental. Şərq hissədə Oxot dənizinin, Yapon dənizinin sahil əraziləri isə, bu hissə isə demək, musson tipidir. Amma Kamçatka ə fikri versə, Kamçatka təzədən dəniz tipinə daxil olur. Bayaqları Kanada deyəndə də demək olardı. Demək, düzülüşü bir daha deyirəm. Aralıq dənizi və e, üzr istəsəm dəniz tipi, mülayim kontinental, kəskin kontinental, yenə dəniz tipi. Sonra ə, ə, Avropada, Avrasiya materikində Mülayim iqlim qorşağı, dəniz tipi, mülayim kontinental tipi. Şagirdlər bunu adın adətən səhv səslər, bunun adına kontinental deyirlər. Onun adı kontinental yox. Mülayim iqlim qorşağının mülayim kontinental tipi olaraq demək lazımdır buranı. Buranın kərlə demə ərazidir. Mərkəz hissədə çox böyük bir ərazinə aid elir. Kəskin kontinental. Sonra bu hissələr Axut və Yapon dənizinin sahilləri olan ərazilər ə muson tipi Kamçatka yarımadası təzədən bir, bir də olur dəniz tipi. Sonra cənub yarımkürəsində mülayim iqlim qurşağı tam hər tərəfdə hər tərəfdə ə, yəni fikir verin mülayim iqlim qurşağının hər tərəfinə 5C yazılıb. Fikirlərin 5C, 5C, 5C. 5C nə demə idi? Dəniz tipi. Yəni hər tərəf dəniz tipdir. Amma bircə fikir versiniz bu, bu hissədə Bir balaca yer var ki, burada 5B yazılıb. 5B nəyi bildirir? Mülayim iqlim qoşağının mülayim kontinental tipi. Demək, o nə ilə-nə ilə əlaqədardı? Ilə Burdan folk lentiyarı yanı keçir soyuq zəhrəndi. Onun təsiri ilə bir az bu Patagoniya yarısının cənub hissəsində, bir az şərq tərəfində mülayim kontinental yerləşir. Amma qalan bütün hissələr, həm burada Yeni Zelandiyanın cənub hissəsi, hansı ki, mülayimə düşmüşdü, Tasmanın cənub hissəsi düşmüşdü mülayimə o ərazilər Bir də ki, bax bu, bu ərazilər qurudan danışdıqsa da, mülayim yumuşaq dəniz tipinə aid. Bu qədər uğur arzulayıram.